Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya ve mürselin ve la akibetu lil muttaqin ve la udvana ila la zalimin. Rabbi şrah li sadri ve yessir li emri ve ehlul ugdete min lisani yefkahu kavle ema ba'd. Mühterem Müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ama sonra bugünkü dersimiz yine de hədis elmi, müstalah elmi barədə olacaq və Dr. Mahmud Taxanın Teysur-u Müstalahil Hədis adlı kitabının şərhini davam etdiririk və sonuncu 29-cu dərsdə biz götürdük deməli güvənilən olan kəslərə müxalif olan hədislər silsiləsindən birinci qismi götürdük. Bu da müdrəc hədis. Müdrəc hədisi götürdük və gəldi çatdıq əl-məqlub. Yəni hədisul məqlub, yəni məqlub hədis bölümünə. Və indi qaldığımız yerdən kitabın şərhini davam etdiririk. Və bundan sonra müəllif deyir ki, bəs səniyyən əv hərfu bə əl-məqlub. Yəni, bəzi nüsxələrdə kitabın iki nömrə ilə nömrələnib, bəzilərində bə hərfi ilə bəzi nüsxələrdə kitabın. Bu səbəbdən də, yəni, həm onu deyirəm, həm də bunu deyirəm ki, yəni, belə deyək də, fərqli götürülməsin də, qavranmasın. Və ikinci növ və ya bə hərfi hədislərdən əl-məqlub, yəni məqlub hədis. Əvvələn, tərifuhu. Birincisi, onun tərifi, yəni məqlub hədisin tərifi. Hərfu əlif lügətən. هو اسم مفعول من القلب وهو تحويل الشيء عن وجهه. Əlif hərfi birincisi lüğəti mənada, yəni məqlub hədisin tərifi lüğəti mənada deyir ki, müəllif bu ismi məfuldur ki, sözün əsli əl-qalbu kəlməsindəndir. Bunun da mənası bir şeyi əsl üzündən, əslindən dəyişdirmək, başqa şeyə çevrilməsi bir şeyin. Bunu ifadə edir ki, müəllif kitabın haşiyəsində bunu nisbət edir Əl-Qamus kitabına, lüğət kitablarından Unzur Əl-Qamus. Yəni, birinci cild 123-cü səhifədə bu kəlmə bu cür tərif ilə bəyan olunur. Bundan sonra müəllif sözünü davam edir ki, hərfu bə istiləhən. İkincisi, bə hərfi istilahi mənada ibdəlu ləfzi bi əxəri fi sənədil hədis او متنه بتقديم او تاخير و نحوه. İkincisi istilahi mənada hədisin sənədində və ya mətnində mövcud olan kəlməni başqa birisi ilə dəyişdirməkdir. İstər onu önə çəkmək və ya sonraya qoymaq, yəni əvvələ qoymaq və ya axıra qoymaq və ya ona bənzər şəkildə. Bax, məqlub hədisin tərifi bundan ibarətdir və müəllif bu tərifi deməli nisbət edir. Kitabın haşiyəsində deyir ki, Unzur ən-nuxbə məşərhiyə safxə tis və xəmsun. Tis əvə ərbəun. Bax, deyir,
En-Nuhbe yani Nuhbetul Fikr adlı İbn Hacer el-Askalani'nin kitabı şerhi ile sayfa 49'da ve Nukat lil-Hafiz İbn Hacer hemsinin İbn Hacer el-Askalani'nin başka bir kitabı En-Nukat ala Mukaddimeti İbn-i Salah'ın mukaddimesine yazdığı En-Nukat adlı kitabda İbn Hacer 2. cilt 864. sayfada bunu bu tarifi beyan eder. Ve müellif der ki kilahuma bi ma'nahu. Yani her ikisinde bu manayla beyan olunur. Yani bu kayd edilen tarif həmin bu iki mənbədə, yəni ikisi də İbn Həcərin kitabıdır, Nuhbetül Fikrin şərhi və Nukat adlı kitablarda bu tərifi və ya bu tərifə bənzərini müəllif qeyd edir. Deməli, xülasa tərif barədə məqlub hədis o hədisdir ki, o hədisin, bir hədisin sənədində və ya mətnində hansısa sözü və ya sözləri başqa sözlərlə dəyişdirib əvəz etmək, istər bu hədisin əvvəlində olsun və ya axırında olsun və ya ona bənzər olsun. Bax, belə bir tərif məqlub hədis üçün. Məqlub hədis bir şeyi, başqa bir kəlməni, bir ləfsi başqa biri ilə dəyişdirmək anlamını daşıyır. Və bundan sonra müəllif sözünə davam edir, deyir ki, səniyyən əqsəmuhu, ikincisi onun qisimləri, yəni məqlub hədisin qisimləri, növləri. Yanqasımul məqlub ilə qisməyni reyisəyni humə. Bundan sonra müəllif sözünə davam edir, deyir ki, məqlub iki ana qismə bölünür. Yəni, iki ana başçı qismə bölünür. Məqlubu sənəd və məqlubul mətn. Birincisi, sənədin məqlubu, yəni sənəddə mövcud olan sənəddə hansısa ləfsin dəyişdirilməsi. İkinci, mətnində məqlub. Yəni, hədisin mətnində olan hansısa kəlməni və ya kəlmələrin yerini dəyişdirilməsi. Bundan sonra müəllif sözünə davam edir, hərfu əlif məqlubu sənəd. Birincisi, yəni əlif hərfi sənədin məqlubu. Yəni, məqlub hədis sənəddə. Və huvə mə vəqəl ibdəl fi sənədihi və ləhu surətəni. Adından da bəlli olduğu kimi, bu, hansısa bir hədisin sənədində dəyişikliyin, bədəlin, ibdəlin vaqi olduğu hədisdir. Və onun dedi, müəllif sözünə davam edir ki, və onun iki surəti vardır, yəni iki növü vardır, iki cürədir. Əvvələn, ən yuqaddimə rabi və yuəxxir fi ismi əhədir rubat. Və ismu əbihi kəhədis mərvi ənkəb ibn Murrə fə yərvihi rabi ən Murrə ibn Kəb. Birincisi bu ravinin adındakı kəlməni, yəni axırda olan ismi önə qoymaqdır, önə çəkməkdir. Hansı ki bununla adamın atasının adı, adamın adı olmuş olur. Necə ki, misal üçün, Kəb İbn-i Murrədən rəvayət edilmiş olan hədis kimi, bəziləri belə rəvayət etmişlər ki, ravinin adını, yəni Kəb İbn-i Murrə deyil, Murrə İbn-i Kəb. Yəni, adamların, belə deyək, adam adlarını dəyişdirmişlər. Elə burada, Kəbin oğlu Murrədir, amma orada Murrənin oğlu Kəbdir, əslində yəni. Bax, bu nədir? İqlabdır. Yəni, sənəddə dəyişilmədir, birinci surəti. Və sonra sözünə davam edir ki, səniyyən, yəni ikincisi,
en yubdiler ravi şahsen bi aher bi kastil igrab ke hadisi meşhur en salim fe yece'elehu er ravi en nafi. Ve ikinci növ, bu demeli bir ravinin yani yakınlık olması, yani yakınlaştırılması məqsədi ilə başqa bir raviyə elə bir şəxsin adını dəyişdirməkdir. Necə ki, misal üçün, Səlimdən rəvayət olunan məşhur hədis kimi, hansı ki onu rəvayət ravi olaraq Nafidən rəvayət etmişlər. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, və min mən kənə yəf əl-əzərikə minə rubad Həmməd ibn-i Amral Nasibi və həzə misəluh hədisun rəvahu Həmməd Nasibi ənil-əməş ən əbi Salih ən əbi Hureyrətə mərfuən İzə ləqitum al-müşrikin fi tariqi fələ təbdəvuhum Bissalam. Ve haza hadisun maqlub. Ve müellif hemsinin misal olarak başka bir misal getirir ve deyir ki hansı ki deyir o raviler barədə yani bu cürnə məqlub edilmişdir. Yani sənədində hansı ki deməli Həmməd ibn Amr ən-Nasibinin olduğu bir rivayətdəki kimi ki həmin hədisdə deyilir ki bu da onun misalıdır ki hədisi hansı ki rəvayət edib Həmməd ən-Nasibi Əməşdən o da Əbu Salihdən o da Əbu Hüreyrədən o da Allah Rəsulü sallallahu əleyhi və səlləmdən rəvayət etmişdir ki deyilmişdir ki demişdir ki əgər yolda müşriklərdən kimin isə kiminləsə qarşılaşdığın zaman ona əvvəl salam vermə. Yəni salamı başlama. Salam onunla da, yəni onunla salamla başlama. Onlara yəni salam vermə. Ki bu hədis məqlubdur. Qallabahu Həmməd. Deməli bu hədisi məqlubdur. Niyə görə məqlubdur? Çünki bunu Həmməd həmin qeyd olunan Həmməd dəyişdirmişdir. Yəni, ləfsini dəyişdirmişdir. Və bu Həmməd ibn Amr ən-Nasibi də Nasibi barədə İmam Əl-Buxari demişdir ki, huva münkərul hədis. O, hədisi münkərdir. Və ittihəmuhu əxərun bil kizbi. Və başqaları isə, yəni başqa mühədislər isə onu yalançılıqda ittiham etmişlər. فإذا تفرد بطريق هكذا لا يقبل منه. Əgər bir hədisdə ki o bu cürnə bu cürnə tək qalmış olarsa ondan o hədisi qəbul etmə. Yəni onun hədisi nə olur? Rədd olunur. Niyə görə? Çünki o yəni cərh edilmiş hədisin münkər olan və ya yalançılıqda ittiham edilən İttiham edilmiş bir şəxsdir. Və bunu dedik ki, bu rəvayətdə ləfsini Həmməd dəyişdirib. Sonra nə deyir? Müəllif sözünə davam edərək. Fəcələhu ənil əməş innəmə xuvə məruf ən səhl ibn əbi Salih ən əbihi. Halbuki ora əməşi daxil edib və əməşdən onu eşitdiyini və ya götürdüyünü həmin hədisi yəni iddia edib. Yəni Əməşi, Əl-Əməşi bu hədisin sənədinə daxil edib. Halbuki o hədisi eşidib ondan əvvəlki olan ravidən, yəni və ya ondan başqa olan bir ravidən, yəni Səhl ibn Əbi Salihdən, o da atasından, o da Əbu Hüreyrədən. O da Əbu Hüreyrədən. Həkədə axıracaq muslim fi səhihi. Həmin sənəd ilə, yuxarı, biyaq qeyd etdiyimiz,
senet ile İmam Müslim hadisi tehric etmiştir, yani rivayet etmiştir. Hansı ki demeli Sehl İbni Ebi Salih rivayet edip atasından, yani Ebi Salih'ten, o da Ebu Hureyre'den, o da Allah Resulü sallallahu aleyhi ve sellem'den. Ki bu rivayet Müslim'dedir. Lakin Hammad İbni Amr en-Nasibi'nin ettiği rivayet ise meglubdur. Ona göre ki o hadisi El-Ameş'ten götürdüğünü qeyd edib veya rivayet edib. Ve o Sehl İbni Ebi Salih'in yerine Ameş'i değiştirip, yani məqlub edib ve ravinin birini öbürsü ile değiştirip, bu sebepten de yukarıda rivayet olunan birinci rivayet məqlubdur. Necə müəllif dedi? Dedi ki fehaza hadisun məqlub, bu məqlub hadistir. Ve bundan sonra müəllif sözünə davam edərək deyir ki vehaza nov'u minel qalbi huve allazi yutlaq ala ravihi ennehu yasruqul hadis. Ve bu məqlubdan, məqlubun yani növlərindəndir. Ve bununla aid olur ki ravi bu hadisi oğurlayıb. Ravi bu hadisi ne edib? Oğurlayıb. Yani onun ravisi, həmin rivayetin ravisi bu hadisi oğurlayıb. Neye göre? Çünkü yani hadisin əsli İmam Müslim'də olan rivayettir ve sahih olan odur. Ama ikincisi ise veya daha doğrusu birinci qeyd olunan ise o ise məqlub hadistir. Ve bundan sonra müəllif sözünə davam edərək deyir ki hərfu bə məqlubul mətn, ikinci növ mətnin məqlubu. İkinci növ mətnin məqlubu və deyir ki və huvə mə vəqə əl ibdəl fi mətnihi və ləhu surətəni əydən. Bu, yəni ikinci növ mətnin məqlubu, bu o rivayətdir ki, hansı ki o hədisin mətnində ibdəl vaqi olmuşdur. Yəni dəyişiklik vaqi olmuşdur, baş vermişdir. Və onun da iki surəti vardır həmçinin. Yani o da iki cürədir. Ve sonra sözünde de nedir? Deyir ki evvelen en yuqaddime ravi ve yuakhir fi ba'di metnil hadis. Birincisi bir ravinin öne keçmesi ve bazı hadis metinlerinde ise ahırda olması. Yani bazılarında öndedir, adı qeyd olunur, bəzilərində sonra qeyd olunur və ya axırda qeyd olunur. Və misal gətirir, deyir ki, və misaluh, və buna misal olaraq, hədisu Əbi Hüreyrətə, Əbi Hüreyrə, İndə Müslim, fi səbəti ləzinə, yəzilluhumullah fi zillihi, yəvmun lə zillə illə zilluh, fəfihi, ve raculun tasaddaq bis sadaqa fa akhfaha hatta la ta'lam yaminuhu ma tunfiq shimaluh fa hadha mimma inqalaba ala ba'd ar-rubat wa innama huwa hatta la ta'lam shimaluhu ma tunfiqu bi yaminihi. Misal olarak bu, deməli, Əbu Hüreyrədən rivayet edilmiş olan hədisdir, hansı ki İmam Müslimin nəzdindədir, hansı ki 7 nəfər, hansı ki Allahın kölgəsindən başqa bir kölgənin olmadığı bir gündə Allah Subhanahu taala o 7 nəfəri kölgələndirəcəkdir. Kölgəsi altında kölgələndirəcəkdir və o hədisdə qeyd olunur, deyir ki, o növlərdən, yəni 7 nəfərdən 7 əməl sahibindən biri qeyd olunur, deyir ki, bir kişi sədəqə verər və verdiyi sədəqə hətta sağ əlinin, yəni sol əlinin verdiyin, sağ əlinin verdiyindən sol əlinin xəbəri olmaz. Kimidir? Elə
mənası və ya sağ əli bilməz ki, sol əl nə verir. Və bu hədisdə bəzi rəvayətlərində, bəzi turuqlarında ravilər o hədisin mətnində dəyişiklik məqlub etmişlər ki, bəzi rəvayətlərdə hansı ki, müəllif İmam Əl-Buxarinin rəvayətindən gəldiyini kitabın haşiyəsində bəyan edir. Deyir ki, hətta lə tə'ləmu şiməluhu mə tunfiq yəminuh. Hətta sol əlin verdiyini sağ əlin verdiyi bilməz. Bax, belə bir dəyişiklik mövcuddur. Birinci rəvayətdə qeyd etdiyimiz rəvayətdə birinci sağ əl qeyd olunur, sonra sol əl. İkinci rəvayətdə isə birinci sol əl qeyd olunur və sonra sağ əl. Bax, burada dəyişiklik, yəni yer dəyişmə baş verir ki, birinci mətndə olan məqlub növlərindən birincisi odur ki, yəni başqa bir rəvayətdə axırda olan bir şeyin, bir kəlmənin önə çəkilməsidir başqa bir rəvayətdə. Və həmin rəvayət barədə kitabın haşiyəsində müəllif deyir ki, Əl-Buxari fil cəmaat vəl-muslim fil zəkat bab fədulu ixfəyi sədaqa. Deməli, İmam Əl-Buxari cəmaat babında, dadısı kitabında, səhih kitabından və İmam Müslim zəkat bölümündə ki, deməli, sədəqəni gizlətməyin fəziləti babında. Hansı ki, 7-ci cil 120-ci səhifədə İmam Nəvəvinin şərhi ilə olan bölümündədir. Və həmçinin bu rəvayəti rəvayət edib İmam Malik Muvatta kitabında, şeir kitabında bölümündə Bəbu məcəə fi mutahabin fillə. Allah barədə, yəni Allah haqqında sevimli olanlar barədə rəvayət olunanlar babı. 2-ci cild 952-ci səhifədə bu rəvayət edilmişdir. Bu rəvayət edilmişdir. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, səniyyən ikinci qisim, ikinci növ mətndə məqluba misal olaraq ən yəcələ ravi mətn həzəl hədis ələ isnədi əxər və yəcəl isnəduhu li mətni əxər və zəlikə bi qəstil imtihan və qeyri. Və ikinci növü odur ki, bu ravi bir hədisin mətnini başqa bir isnada qoymuş olur və hansı ki, onun başqa bir isnadı isə obırsı mətnə qoymuş olur və bu cür nə imtihan qəsdi və ya başqa məqsəd ilə bu cür dəyişiklik, yəni məqlub etmiş olur. Və buna misal olaraq gətirir, deyir ki, misaluhu mə fəalə əhli Bağdad mə İmam Əl-Buxari iz qəlləbu ləxu miyə hədis və səəluhu ənxə imtihanən li hifsihi fə rəddəhə alə mə kənət əleyhi qəbləl qəlbi və ləm yuxdi fi vahidin minhə. İçin buna misal olaraq Bağdad əhlinin İmam Əl-Buxari ilə etdiyini misal gətirmək olar. Hansı ki, onlar, Bağdadlılar, 100 dənə hədisi məqlub etdilər, dəyişdirdilər və ya dəyişilmiş şəkildə ona sual verdilər ki, onun hafizəsini, əzbərini yoxlamaqdan ötürü və o onlara onun cavabını verdi və dəyişilməzdən öncə olan ki kimi, yəni hədislərin dəyişilməzdən öncəki halı kimi onlara bəyan etdi və onlardan heç birində də xəta etmədi. Necə ki, bu qeyd olunur, deyir, bax, müəllif kitabın aşiyəsində deyir ki, onzur təfasilul qussa fi tarixi Bağdad. Müəllif deyir ki, bu
Yəni bu hadisənin, qıssanın təfsilatını üçün bax, Tarixi Bağdad kitabı 2-ci cild 20-ci səhifədə həmin mənbəyə müraciət edərək öyrənmək mümkündür. Bax belə İmam Əl-Buxari Bağdad əhlinin imtahanından salamat çıxmışdır və hədisləri düzgün olduğu kimi bəyan etmişdir. Və bundan sonra müəllif qeyd edərək deyir ki, səlisən əl-əsbəbul əsbəbul hamilə aləl-qalbi. Üçüncü bölüm isə yəni adı budur ki, yəni məqlubun olmasının səbəbləri, yəni hansı səbəblərə görə məqlub hədislər olmuş olur. Müəllif sözünə davam edərək deyir ki, taxtəliful əsbəb əlləti təhmilu bədər rubat aləl qalbi və həzəl əsbəb hiyə. Bir müxtəlif səbəblər vardır ki, hansı ki bəzi ravilər yəni məqlub olmağa, yəni hədisin sənədinin və ya mətnində dəyişiklik etməyə səbəbkar olmuşlar. Və bu səbəblər aşağıdakılardır. Hərfu əlif, qəsdül iğrəb li yərğəbun nəs fi rivayəti hədisihi və əxəzə ənxu. Birincisi səbəblərdən odur ki, yəni insanlarda rəğbət oyatmaq məqsədi ilə hədislərin ki ondan o hədisləri götürsünlər. Daha güvənilən olan, daha güvənilən üslubda olanları ilə dəyişdirmişlər. Bax belə bir məqsəd və ya belə bir səbəb üçün etmişlər. İkincisi, hərfu bə qəsdül imtihan və təkid min hifsil muhaddis və tamamu dabtu. İkincisi imtihan məqsədi ilə ki təkid edilsin ki o mühəddisin hafizəsi, əzbəri və zəbtinin tamamlığını yoxlamaq üçün imtihan etmək üçün olur. Hərfu cim üçüncüsü əl-vuqu fil-xata vəl-ğələt min ğeyri qəsd. Üçüncüsü isə xətanın və səhvin vaqi olması ilə ki qəsd etmədən, yəni bunu məqsədli şəkildə etmədən həmin hədisin mətninə və ya sənədinə hansısa dəyişiklik düşmüş, dəyişiklik edilmiş olur. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, rabiən, dördüncüsü, hükmul qəlbi, yəni məqlub hədisin, dördüncüsü, məqlub hədisin hökmü. Hərfu əlif, in kənəl qəlbu bi qəstil iğrəb fələ şəkkə fi ənəxu lə yəcüz liənə fihi təğyirən lilhədis. Birincisi, əlif hərfi, əgər deyir bu dəyişiklik kimlərəsə rəğbət qazandırmaq məqsədi ilə edilmiş olursa, şək yoxdur ki, onun edilməsi caiz deyildir. Çünki bu, hədisin dəyişikliyə məruz qalması deməkdir. Və həzə min əməlil və dain. Çünki bu əməl hədis uyduranların əməllərindəndir. Yəni, onlar bu cür etmək, yəni bu cür əməl etmək hədis uyduranların əməlindəndir. Və buna görə də bu cür etmək olmaz, caiz deyildir. Hərfu bə, ikincisi, bə hərfi, və in kənə bi qəstil imtəhən, fəhvə caizun li təsbiti min hifsil mühəddis və əhliyyətuhu və həzə bi şərti ən yübəyyənə əs-sahih qəbləl infidədil məclis. İkincisi, imtihan məqsədi ilə edilməsidir bunun. Ki, bu caizdir ki, onun hafizəsinin, yəni mühəddisin hafizəsinin
ve bu işin ehli olup olmamasının tespit edilmesi üçündür. Ve bir şartla ki, həmin məclisdən ayrılmadan öncə, yəni həmin məclis dağılmadan öncə o hədislərin səhih olan üzü də bəyan olunsun. Yəni, çünki ona əgər bəyan olunmazsa, həmin hədisi gedib başqalarına rəvayət edər və o da o hədisin yanlış yolla yayılmasına səbəb olar və əgər belə bir hal varsa, o zaman bu halda da caiz deyildir. O halda, bu halda da caiz deyildir. Üçüncüsü, hərfu cim və in kənə min xəta və səhvun. Ən xətəyin və səhvin. Fələ şəkkə ən failəhu məzurun fi xətəyihi, ləkin izə kəsurə zəlikə minhu, fə innəhu yuxillu bi dəqtihi və yəcəluhu daifən. Və üçüncüsü cim hərfi, əgər bu xəta ilə və ya səhvən olmuş olarsa və şək yoxdur ki, xətasında həmin şəxs əməlində məzurdur. Lakin əgər bunlar çoxalmış olarsa, o zaman həmin şəxsin zəbtinə xələl gətirmiş olur və həmin şəxs zəif ravi olmuş olur. Bax, bu üç növ yəni məqlub hədisin hökmünə aid müəllif bunu deyir və sonra davam edir ki əmməl hədisun məqlub fəhvə min ənvəyi dayif əl-mərdud kəmə huvə məlum. Amma məqlub hədisə gəlincə o zəif və mərdud rədd edilmiş olan hədislərin növlərindəndir. Necə ki bu məlumdur. Necə ki bu məlumdur və sonra müəllif sözünü davam edərək deyir ki, xəmisən əşhurul müsənnifət fihi bu barədə yazılmış məşhur kitablar bölümündə yalnız bir dənə misal gətirir. Deyir ki, hərfu əlif kitabu rəf'ul irtiyab fil məqlubi minəl əsməyi vəl əlqab lil-xatib el-Bağdadi. Yəni bu barədə Raf'ul İrtiyab fil-Məqlub min Əsmai vəl-Əlqab adlı kitabdır ki, hansı ki onu el-Xatib el-Bağdadi yazmışdır və zahir min ismil kitab ennahu xassa bi qismil məqlub el-Vaqi fi sənəd faqad. Lakin deyir, zahir olan budur ki, kitabın adından bu bilinir. Burada məqlubun qismi xass olaraq kitabın yalnız fəqət sənədində vaqi olanlar barədə olan hədisin, deməli məqlub hədisi barədədir. Bax belə, burada qalırıq inşallah ki, məqlub hədis barədə şeyxin, müəllifin sözləri tamamlandı və gəldik çatdıq üçüncü növə. Yəni, güvənilən olan, siqa olan ravilərə müxalif olan hədislər silsiləsindən üçüncüsünə, hansı ki, belə adlanır, Əl-Məzidu fi Muttasilil Əsənid, yəni, müttəsil isnada məzid olanlar, əlavə olanlar, yəni, bütöv isnada əlavə olaraq, əlavə edilənlər. Bütöv isnada, yəni müttəsil isnada hansısa rəvayətçinin adının əlavə edilməsi ilə yəni güvənilən olan ravilərə müxalif olan hədisin növləri. Burada qalırıq inşallah və gələn dərsimizdə bu bölümü götürəcəyik və sonda Uca Rəbbimiz Allah'a həmd edirəm, səna edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allah'ın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.